Aziz hanımlar, bugün sizler için yeniden yüzünüzde olan kara nöqtələri necə aradan qaldıra bilərik? Bu haqda olacaq videomuz. 1 çay qaşığı türk kofesi. Üzərinə yarım çay qaşığı pesok əlavə edirik. Deməli, kofe fincanımız qədərində su əlavə edirik. Və az xodda pişiririk. Qeyd edim ki, ancaq qarışdırmaq lazımdır. Artıq kofemiz hazırdır. Deməli, kofemizi içirik. Artıq kofem bitdi. Gördüyünüz kimi içində çöküntü qalıb və bu çöküntün... bu çöküntümüzün içinə əlavələrimizi edib maskamızı başlayacaq. Bir çay qaşığı limon şirəsi əlavə edirik və iki çay qaşığı qatıq əlavə edib yaxşıca qarışdırırıq. Gözaltı xaric maskamızı üzümüzün hər nahiyəsinə çəkirik. Üzüm tam quruduğuna görə artıq üzümü yuya bilərəm. Deməli xanımlar, mən üzümü yudum. Biraz qızardı, qızarır. Yəni bu normaldır, narahat olmayın. Çünki həm də bu maskamızda çizqa effekti var. Yəni üzü təmizlədiyinə görə qızartı da baş verə bilər. Və bunu da qeyd edim ki, 15 maskadan 15-20 dəqiqə sonra üzünüzə nəmləndirici krem və ya vitamin vura bilərsiniz. Bugünlük də sizlərlə bu qədər. Sağ olun.